Salam dostlar, bugün sizlere çok maraqlı bir proqramı təqdim edirəm. Deməli, bu proqramın əsas mövzusu nədən ibarətdir? Deməli, bu proqramda siz müxtəlif dillərlə bağlı, necə deyim, maraqlı dərslər götürə biləcəksiniz. Məsələn, burada alman dili də var, 50 ders var. Demək olar, hamısı pulsuz formatda sizlere təqdim edir. Baxın, burada bütün dərsləri verir. Məsələn, üzərinə vurursunuz, 9 dəqiqə 27 saniyədir. Veya da hamısını yükləmək istəsəz, bütün hamısını yükləməsini verirsiniz və rahat şəkildə yüklənəcək. Pulsuz dərslərdir. Play Store-da daxil olacaqsınız və proqram isə budur. Vurursunuz və yükləmək hissəsində daxil olursunuz.